Milli Məclisin növbədən kənar iclasının çağırılacağı barədə mətbuatda məlumat yayılıb. Parlamentin mətbuat xidmətinin rəhbəri Akif Nəsirov bununla bağlı açıqlamasında bildirib ki, yayılan məlumatlarda bəzi düzəlişlərə ehtiyac var. Əslində, növbədən kənar iclas bitməyib ki, yenidən çağırılsın. Milli Məclisin daxili nizamnaməsinə və millət vəkillərinin müraciətlərinə əsasən növbədən kənar iclasları keçirilir. Yəni, növbədən kənar sessiya hələ bitməyib. Nəsirov qeyd edib ki, yaz sessiyası 31 mayda başa çatıb. İyun ayında növbədən kənar iclas çağırılıb. Ancaq iyul ayının ilk yarısına dək daha 2 iclasın keçirilməsi nəzərdə tutulur. Stat. Növbədən kənar sessiyanın bir neçə iclası keçirilib. Növbəti iclaslar da keçiriləcək. Yəni, burada qeyri-adi sensasiyon heç nə yoxdur. Statın sonu. Kanal 13 olaraq deputat Vahid Əhmədovun fikirlərini öyrənməyə çalışdıq. Vahid Əhmədov qeyd etdi ki, bu yayılan informasiyalar sadəcə şayədir. Valla, bilirsəm, indi Milli Məclisimiz 15 gün vaxtını uzatmışıq. Bu da neynə əlaqdardır oğlum? Ona ki, biz qabaqlar qanunları, qanunla dəyişikləri bir oxunuşdan qəbul edirdik. İndi üç oxunuşdan keçir. Sadəcə baxdım ki, Milli Məclisin plenar iclasına 40-45 qanun layihəsi biz çıxardırıq. Çatdırmaq olmur. İndi elə qanun layihələri qalıb ki, elə dəyişiklər qalıb ki, onları mütləq axırı çatdırmalıyıq vacibdir. Gedən islahatlarla əlaqədar olaraq. Ondan da bu onun da əlaqədardır. Vaxtı 15 gün uzatmışıq. Amma Milli Məclisin buraxılması və s. bunlar mən hesab edirəm ki, şairlər düzgün informasiyalardır.